Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Daşkəsən rayonunda gəlini qəsdən öldürməkdə şübhəli bilinən qaynata tutulub. 32 gün az xəbər verir ki, bu barədə Daşkəsən rayon prokurorluğundan məlumat verilib. Belə ki, avqustun 22-si saat 11 radələrində Daşkəsən rayonunun Bayan kəndi ərazisində 1993-cü il təvəllüdlü Nəzakət Həsənovanın öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla zərər çəkmişin qaynatası 1964-cü il təvəllüdlü Məhəmməd Əli Mustafayevin şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı Nəzakət Həsənovaya bıçaqla xəsarətlər yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Daşkəsən rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Qətlə yetirilənin qaynanası Real TV-yə bildirib ki, evdən kartof almaq üçün çölə çıxıb və qaydanda qətlin baş verməsinin şahidi olub.